Garaqışnaq əhalisinin dərdi təkcə bu kəndin yox, bütün Azərbaycanın dərdidir. Yazar Dr. Lətif Həsəni. Səsləndirən Türkmə Qalələr. Bununla da bu haqlı etiraza bütün Azərbaycan qatılmalıdır. Bu gün haçimiyyət bu kəndin səsinə boğursa, sabah Azərbaycanın kənd-kənd, şəhər-şəhər səsinə bolacaqdır. Nəzərə alsaq ki, çevrədə yaşamı qoruma məsələsi yalnız bir bölgəyə məxsus deyil, o bütün ölkənin və dünyanın məsələsi sayılır və hər hansı bir bölgədə çevirə yaşama dəyilən xəsarət başqa qonşu bölgələrdən yan keçməyəcək. Bununla da çevrəsəl qorumanın əhmiyəti beynəlxalq konvansiyonalarda və ölkə qanunlarında, o cümlədən İran İslam Cumhuriyyətinin anayasasının 80-ci prinsipində özünü təsdiqləyibdir. Demokratik sistemlərdə civirə yaşamla bağlı dövlət tərəfindən hər hansı bir çatışmazlıq ortuya çıxarsa, ölkədə fəaliyyət göstərən çox saylı qeyri hökumət təşkilatları və mərdinə hat deyilən təşkilatlar ki, NGO adları ilə tanınırlar, müstəqil medialar, millət vəkilləri, hətta rəqib partiyalar ölkə əhalisini hakimiyyətə qarşı bir araya gətirib və hakimiyyəti geriyə oturtmaq gücləri var. Ancaq İran İslam Cumhuriyyətində NGO-ların, siyasi partiyaların, müstəqil kütləvi informasiya vasitələrinin və bu kimi ilici yaradıp bilgiləndirənlərin qadağan olunması və hər hansı bir tincə etiraza hakimiyyətin sərt təpqisi çevirə yaşamından pozulması ilə bağlı hakimiyyət tərəfindən günü-gündən otu mizelləşən və min bir hissəyə parçalanan xalqımızı bir araya gətirmək heç də rahat bir iş deyil. Bütün bunlara baxmayaraq Cənay Azərbaycan Milli Hərəkatı hər dəfə olduğu kimi xalqımızın, özəlliklə Qaraqışlar əhalisinin arxasında durur və onların haqlı etirazlarına qoşulur. Xalqımıza qarşı törədilən bu vəhşiliklər heç zaman unudulmayacaq. Onun dilinə, evladlarına və vətəninə düşməncəsilənlər, Fəhləvilər sullarəsi kimi sihiyə səxt diqah endird.